Bugün Azərbaycanda Gənclər Günü qeyd olunur və bugün Azərbaycanda qeyd olunan Gənclər Günü həm də xüsusi, fərqli şəkildə qeyd olunur. Qüruru qalib gənclərin günüdür. Ümumiyyətlə, bugünün tarixi, əhəmiyyəti və digər məqamlar haqqında bu materialdan biləcəksiniz. Son illər ölkəmizdə gənclər ön plana çəkilir. Bütün sahələrdə inkişaf edir, irəliləyir. Bugün gənclərimiz incəsənət, təhsil, tibb, sosial innovasiyalar, idman və hərbi sahələrdə üzərinə düşən vəzifələri layiqincə yerinə yetirə bilir. Yeni açılan iş yerlərində gənclərə üstünlük verilir. Gənclər müxtəlif yüksək vəzifələrə gətirilir. Dost agentliyi və asan xidmət mərkəzlərinin işçi heyəti gənclərdən ibarətdir. 44 günlük vətən müharibəsində onların döyüş həzmi, sədası ölkə sərhədlərini aşdı. İkinci Qarabağ müharibəsi, yəni vətən müharibəsində Azərbaycan gənclərinin göstərdiyi hünər və rəşadət hər birimizin şahidiyik, görmüşük. Və bütün bunlar hamısı nəyə xəbər verir? Ona xəbər verir ki, Azərbaycan gənciliyi, müstəqil dövlətimizin gənciliyi olan Azərbaycan gənciliyi dövlətin möhkəmləndirilməsində, onun inkişaf etdirilməsində üzərinə düşən bütün vəzifələri layiqincə yerinə yetirə bilir. Sosioloq Əhməd Qəşəmoğlu deyir ki, vətən müharibəsi Azərbaycan gənclərinin nüfuzunu həm beynəlxalq arenada, həm də cəmiyyətimizdə xeyli artırdı. Amma bununla dayanmaq da olmaz. Azərbaycanın gəncinin potensialı çox böyükdür. Azərbaycanın qarşısında çox mühüm vəzifələr dayanır və biz belə gözəl gəncliyimizlə, qəhrəman gəncliyimizlə, mübariz gəncliyimizlə, vətənpərvər gəncliyimizlə inşallah xalqımızın layiq olduğu yeri beynəlxalq aləmdə, dünya xalqları arasında tutacağıq. Qeyd edək ki, 2 fevral tarixinin Gənclər Günü kimi elan olunması Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Məhz Ulu Öndərin hakimiyyətə ikinci dəfə gəlişindən sonra Azərbaycanda dövlət gənclər siyasətinin əsası qoyulub. Turanə Tağzadə, İsa İsmailov, Space Xəbər. Bəli, qalib, qürurlu, özünə o güvəni tamamilə bərpa etmiş Azərbaycan gəncliyi.